Əziz Cəlilabadlılar, əziz xalqımız, əziz vətənsevərlər, Türkiyə Respublikasında baş verən güclü zəlzələ nəticəsində həyatını itirən, sağlamlığını itirən, dünyasını dəyişənlərə Allahdan rəhmət diləyirik, yaralılara Allahdan şəfa diləyirik. Azərbaycanın Fövqəladə Hallar Nazirinin əməkdaşları hal-hazırda Türkiyədə baş verən əyalətdə xidmətlər göstərirlər və biz də bu günləri Cəlilabadda olaraq Cəlilabadda aksiya keçirdik. Aksiyada çox yüksək rayon ictimaiyyəti, rayon cəmaatı, kəndlərimiz aksiyada iştirak elədilər. Ora geyimlər, qızdırıcı sobalar, quru yeməklər, kimin nəyə gücü çatandan, qəndindən, fəsotundan, düyüsündən, yağından hər kəs yaxından iştirak elədi və biz hal-hazırda bu günləri onu Bakı şəhərində gətirib təhvil vermişik. İndi qayıdırıq, yol üstü qayıdırıq rayona, sabahki aksiyanı davam etdirməyə. Mənim oradan aldığım məlumat belə oldu ki, sabaha inşallah, sabah üçün yığılan ərzaqlarımız ən çox ərzaq olsun. Yəni məhsullarımızın demək olar ki 70-80%-ın ərzaq istənildi və ən çox da uşaq geyimlərinə tələbat var orada. Ərzağa tələbat var orada. Kimin nəyə gücü çatır? Mən indi hal-hazırda telefon nömrəsini də burada qeyd edəcəm. Yəni belə də deyirəm 070-234-16-16 nömrəsindən əlaqə saxlayın. Sabah inşallah saat 9-10-a işləmiş Cəlilabadda Furqan Mebelin qarşısında aksiyamız davam edəcək. Kimin nəyə gücü çatır? Əsas yeyinti məhsullarına üstünlük vermək lazımdır ki, yəni bu şərtdən ki, yəni yol boyu həmin məhsullar xarab olmasın və kimin uşaq geyimlərinə, mümkün qədər təzə geyimlər olsun, uşaq geyimlərinə güclü ehtiyac var. Hər birinizə təşəkkür edirik. Allah hər kəsdən razı olsun. Biz indi hal-hazırda təzədən 3 maşın təhvil verdik, qayıdırıq Cəlilabada. İnşallah Allahın köməyindən ki, sabahki aksiyamız davam edəsin və mən buradan da bütün şəhid ailələrinə, qazilərə, veteranlara öz təşəkkürümü bildirirəm ki, bu günlər həqiqətən də aksiyada çox yüksək iştirak elədilər və başda rayon rəhbərinə, Rafiq müəllimə sonsuz minnətdarıq ki, bu günləri bizə bu dəstək verdi, bu köməyə göstərdi, maşının ayrılmasında bizim yol boyu gedəndə bizlərlə çox maraqlandılar, çox sağ olsunlar, çox var olsunlar, sağ olun, Allah razı olsun, əziz Cəlilabadlılar, əziz Azərbaycan xalqı, çox sağ olun.